Selam dostlar, bugünlerim Leo ile bir yerde. Sakız mı bu mu videosu çekil ama Leo bir yerde dayanmır. Otur Leo. Leo. Ay Leo. Oraba. Bugünlerim sakız mı bu mu çekirik? Üreye soldu değil. Geçey videomuza. Seç. Bundan başlayalım. Birinci belə bir masanın kenarına takılır. Ne üçün takılır? Mənə elə gəlir ki oradan keçəndə ya dəyəndə incinməyəsən deyə ya da ki bilirsiniz nə? Onun stolun küncü falan sınmasın deyə. Tam əmin deyiləm. Üstündə sadəcə masanın kənarına taxılır kimi bir işarə var. Başqa heç bir şey yoxdur. Uşaqların üçün çox yaxşı şey ola bilər. Niyə? Çünki uşaqlarınızı başlayanda yarılır, şimdi yarılmayacaq. Bizim özümüzə də buduk olmuş. Fərqi yoxdur, dəysəniz də göyərəsiniz. İçində belə bir şey çıxdı. Bu nədir o? Belə bir şey çıxdı. Bir də belə bir şey çıxdı, plastikdir. Leo hər şeyi yeməli bildiyindən ona görə də elə bilir ki, hər şey yeməlidir. Nətər toxulur ki? Ay yox, bildim. Burada 8 dənə lentiçkası var. Burada 8 dənə belə bir şey çıxır. Mən elə başa düşürəm ki, bu bunun içinə yapışmalıdır. Bu koruyurmu? Bizim sehpamız var. Mən burada bir şeyi səhv görmüşəm. Bu əslində iki tərəfli skoçurmuş. Yəni bunu belə çıxardanda, rozladıqdan sonra yapışdırırsınız bu şəkildə bunun kənarına. Və bərk şəkildə də oturur. Gördüyünüz kimi çox bərk şəkildə oturur. Və beləliklə bunun kənarının xarab olmağını, belə lentləri çıxandan sonra bunun kənarının xarab olmağını qoruyur. Yəni qopmağını falan qoruyur. Bunu bəyəndimmi? Əslində bir necə deyim, stolun kənarı üçündür. 4 tərəf vardı. Yəni 4 dənədir. İçindən 4 dənə çıxır belə paçkada bu şəkildə. Mən bəyəndimmi, bəyənmədim. Çünki mənə ehtiyacım yoxdur belə bir şey. Amma siz əgər evdə stolunuzun kənarı qopmasın deyə falan istifadə etmək istəyirsə 1 manata uyğun bir qiymətdir. Saqqız mı bu? Məncə saqqız. Digər bir məhsulumuz bu olsun. Bu bilirsiniz nədir? Mən sizə belə dəqiqliyi ilə göstərim. Bu bilirsiniz nədir? Bu hər hansısa bir paketi açırıq. Misal üçün çips açırıq. Hər hansı bir paket açırıq. Misal üçün çipsi. Və onun ağzını bağlamaq istəyirik. Tökülür. Bağlaya bilmirik heç bir şəkildə. Bu paket bağlayandı. Yəni paketin ağzını bu şəkildə belə bağlayandı. İşə yarayır mı, yaramır mı onu yoxlamaq istəyirəm. Bağlayaq misal üçün. Bu paket tutacağı deyirlər. Gördüyünüz kimi işə yarayır və içində də 5 dənə var. Biri 20 qəpiyə gəlir çıxır. Səkkız mı bu mu? Təbii ki bunu seçirəm. Taram! Belə bir şey almışam. Bu nə üçündür? Bu evdə üçündür. Bu diş fırçalarınızı və yaxud tərəş etdiyiniz tərəş bıçağını qoymaq üçün belə bir stent deyim mən. Buna stentdir. İkisini 1 manata almışam. Şək kimi, yəni bu fərqli qiymətə deyil. Mən maksimum 1 manata bazara verirəm. Əvvəl 3 manatlıq Pakistanlılardan mallar alırdım. Sonra fikrim dəyişib 1 manatlığa keçdim. Arxasında belə rozlu bir şey var idi. Çıxartdım burada. Hara yapışdıraq mı? Əlin. Tutalım ki, bu divardır. Bunu buradan yapışdır. Bəlkə də yapışır, ha. Deməli, bu işə yaramadı. Bu şəkildə qoymalıyıq, amma diş şotkasının qapağı olmadan qoymaq olmurmuş. Düşür belə olanda. Bilirsiniz nə də qoya bilərsiniz? Bunun içinə belə tərəş etdiyiniz bıçağı da qoya bilərsiniz. Bu durar məncə, amma məndə evdə yoxdur. Çox sevinmişdim, amma mən onu qoyacam deyə. Səkkız mı, bu mu arasında biraz qərarsız qaldım. Niyə qərarsız qaldım? Çünki bunun qapaqsız istifadə eləsəydik, məncə daha yaxşı olardı. Səkkız mı, bu mu? Səkkızı seçirəm. Aaa, keçib başqa bir şeyə, dodaq almışam. Evdə diş pastalarının, kremlərinin içində az qalan və onu heç bir şəkildə sıxıb-sıxıb çıxara bilməyən xanımlar üçündür. Bunu bilirəm ki, işə yarayacaq, zəfə mən bunu seçəcəm. Ümid varam ki, bunu seçəcəm. İndi bunu yoxlayaq. Belə bitmək üzrə olan bir tonal kremim var.
Buradan salırıq və çəkirik. Bu da işləmədi. O tamam kremin şeyi qalındır. Lisnoy bayzan var, o yüngüldür. Bizim o kuklada... Qalın lazımdır, bunun da ağzı qalınıymış. Baxın. Hə, o qalındır, hmm. O yekədir. Hmm. Get otaqda paradontaks var, paradontaks qalındır, onu deyil. Baxın. Mən nədən bu qədər para verdim buralara? Əziz və dəyərli izləyicilərim, çox həvəsli aldığım, çox həvəsli aldığım, krem sıxacam deyə aldığım bunun sonunu, aqibətini gördük ikimizdə. Bu yalnız qalın. Misal üçün, tonal kremin, yəni qalındır normalde qalınlığı, saldım və boş qaldı. Yəni bunu tam sıxmır. Bu dərəcəyə qədər sıxır. Tam sıxmır, yəni bunu tam sıxmaq da olur. Əlinizdə buna yaxşı sıxarsınız. 8 mu bu mu? 8. Belə bir şey almışam. Bu bilirsiniz nədir? Təbii ki bildiniz, üstündə gördünüz. Paltarlarınızı asmaq üçündür. Amma ki necə asmaq üçündür? Bunu buradan çıxartdınız. Taxırsınız bura. Taxırsınız bura. Bir də ki burada 8 dənə olmaz. 2 4 6 8. 8 dənə yer 8-dir. 3 9 imiş. Neyse, 8-9 dənə burada bunun yeri var və veşulkalarınızı buradan asırsınız. Bu veşulkanın hər bir tərəfinə də 8 dənə veşulka belə yan yana asmaq olur. 1 manata almışam bunu da, amma marketdə sonradan getdim gördüm ki, bunu 5 manata qoyublar. Təbii ki, mən 1 manatlıqdan almışam, yenə də fərqli bir yer seçməmişəm. 8 nubumu təbii ki, bunu seçirəm ki, başqa bir şeyə bu 1 manatlıqdan aldığım hesabda üz təmizləmək üçün belə olan ah! Yolurmuş. Oha! Çok güzelim be. Mən düşünürəm ki, artık salonların işi bağlandı. Mən bu videodan sonra hamısı mən blok atacağım. Qəşəng dişləyir. Xoşum gəldi. 8 mu bu mu? Bu. En azından tüksüz olarsın. Hamımızın telefon. Ha, benim, əsl benim. Mənimkin Leo kırmışdı. Çok güzel bir. Əlimdən yerə qoymamış. Diyələndi. Telefon üçün stenddir, en zamanda deyirlər ki, zaryatkaya taxmaq üçün. Buradan zaryatkaya taxırsan ki, düşmür. Yoxlamışam bacı. Məndə də vaid olan Leo dişlədi, yedirməm ki. Bu şəkildə stendi qoyursunuz. Pəxti işə yaramadı sanki. Yoxladıq və gördük ki, siz də gördünüz ki, yalnız stent kimi istifadə eləmək olur. İkisi dediyi şeyi də eləmədiyinə görə 8 mu bu mu? 8-ı seçirəm. Deyəndə limon aparatı almışam, amma bu səfər fərqlidir. Amma bunu da bir marka almışam. Deməli, belə bir şeydir. Burada belə taxılır. Və 6-da birbaşa, buna nə deyilir? Qıf 6 kimidir. Belə eləyirsiniz, altında suyu axır. Şümüz elədik, getdim, limonu gətirdim. Altına da belə bir stəkan qoydum ki, görək bu işə yarayır, yoxsa yaramı. Yox, yarayır. Sıxırsınız, altında da suyu damcılayır bunun içinə. Deməli, 8 mı, bu mu? Təbii ki, bunu seçirəm. Belə bir açma aparatıdır. Amma, bu yalnız bir şey üçün deyil. Deməli, burası ilə yağ və kola aça bilirsiniz. Yəni elə qapaqlı içkilər aça bilirsiniz. Sonra bu hissə nə oldu? Limon niyə belə düşdü? Sən niyə limon içirsən ki? Limonu mən özümə düzəltmişdim. İşte. Kola açma almaq yadımdan çıxdığına görə sizə əyəni şəkildə, yox, qiyabi şəkildə izah edəcəm bunu. Bu hissəsiylə Coca-Cola yağ falan belə bir şeylər açırsınız. Buradakı atqırvalka deyirlər. Yəni hər hansı bir şey aça bilirsiniz. Qazlı içəcəyə, qazozu falan. Bunun başında isə balaca bir belə xətt değişik var. Görürsünüz. Banışlı Coca-Cola'lar olur. Onun qulpunu ora salıb asanlıqla aça bilirsiniz. Və yaxud enerji içkiləri dırnaqlı olan xanımlar onu aça bilmir. Misal üçün, mən özüm aça bilmirəm. Ona görə də bunu özüm üçün aldım ki, asanlaşdırım işimi. Eyni zamanda adi bankalarında, misal üçün, el olur ki, çox bərk ağzı bağlanır. Belə deyim, qapağını açmaq mümkün olmur. Bu hissəsini onun aşağı hissəsində belə salaraq, eləyərək havası keçmiş olur və beləliklə də banka açılmış olur. Qız mı bu mu? Təbii ki, bunu seçirəm. Və beləliklə bir videomuzun sonuna gəldik. Leon'un video çəkmək çox çətindir, həqiqətən də. Çünki başa düşmür, çox balacadır. Çoxa görə də gələn videolarda görüşənə kimi fikirlərinizi bildirmək unutmayın. Leon'a düşünürəm ki, make-up videosu çəkim. Hə, Leo? Sağ olun. Gələn videoda görüşənə kimi.